İqtisadçılar, saatınızı bizim saatla qurun. Ölkənin ən iddialı iqtisadi analitika layihəsi Real TV-də. Real TV və Trend İnformasiya Agentliyi yeni birgə layihəyə imza atıb. Hər çərşənbə saat 15:30-da Real TV-nin efirində gedəcək Real Trend verilişində həftənin ən aktual iqtisadi xəbərləri müzakirə ediləcək. Həm Real TV-nin, həm də Trend İnformasiya Agentliyi studiyasına dəvət edilən ekspertlər Azərbaycanın qarşısında duran çağırışları müzakirə edəcəklər. Müzakirə ediləcək mövzular sırasında azad edilmiş torpaqlarımıza böyük qayıdışın gündəliyi qayğıları, 4-cü sənaye inqilabının gündəmə gətirdiyi prioritetlər, ağıllı şəhər və ağıllı kənd layihələrinin vəd etdiyi üstünlüklər, qlobal istiləşmənin yaratdığı problemlər və yaranmış bütün bu məsələlərin həll yolları daxildir. Bu həftədən etibarən Real Trend iqtisadi layihəsinin təqdimatına başlayırıq. Məqsədimiz tamaşaçıları dəqiq, operativ və daha dolğun iqtisadi xəbərlərlə təmin etməkdir. Layihədə həftənin iqtisadi mənzərəsini canlandırmağa çalışacağıq. Hədəfimiz ən aktual iqtisadi xəbərləri, ekspert şərhlərini və müzakirələrini tamaşaçılarımızın diqqətinə çatdırmaqdır. Çəkiliş qrupunun verdiyi məlumata görə, hər çərşənbə saat 15:30-da Real TV-nin efirində gedəcək verilişdə Avropanın həyata keçirmək istədiyi karbohidrogenlərdən istifadə edən imtina siyasəti fonunda Azərbaycanın neft-qaz sənayesinin gələcəyi də müzakirə ediləcək. Çərşənbə günü saat 15:30-da Real Trenddə.